Qayıdaq gələk bizim Damlaya. Damlaya. Yeni münasibətiniz necədir? Möhtəşəm zəh də vura bilərəm. Hətta? Baxıq da. Vur görək. Telefonunu verin. Zəhmət olmasa Elnarın telefonu gəlsin. Zəng vursun Damlaya görək. Damla telefonu açacaqmı? Səsi də istəyirəm ki, açıq olsun da. Boşsudur, boşsudur. Biz də o arada girək reklama. Hazırlaşsın. Reklamlarımız indi olmalıdır. Vaxtımız heç yoxdur. Telefonu zəhmət olmasa əlindən al, mesaj falan yazmasın. Hələ yazmasın. Zəhmət olmasa mənə. Buradan bax belə eləyəcəm. Gözünüzün qabağında. Yox, yox, indi yox. Reklamlarda pauza. Bir dənə gözləyək. Sonra qayıdırıq və Elnar zəhmət olmalı. Elnar, bir dənə gözləyək. Yox, mən istəyirəm birinci olsun da, sonra maxtarmayayım. Okey, okey. Reklamlar. Götürməyəcək. Götürən kim nədir? Nə istəyirsən? Nə istəyirsən? Baxdım elə. Yığ görək. Və indiyənə kimi Damla yığanı bu qədər həyəcanlı olmamışam deyən. Və birbaşa səs mikrofonda. Dəqiq ol, birdən deyək, bağırsız da kifayət qədər olsun. Nə ola bilər də? Çağırırsa mı? Çağırır. Damla da indi telefona baxır. Alo, necəsən ürək? Alo. Alo. Elə elə ki, dalga tutmasın, ha, düz eləyirsən. Alo. Necəsən, Rəm? Mən ayrı bir dəyəm. Alo. Bir də yığım, deyəm. İndi tutur-mu, tutmur-mu, bax, bu sual işarəsi altında. Sən nə edirsən ayrı bir dəyəm? Deyən ki, necəsən? Nə var, nə yox? Onu eşitmədi, gör, mən onu eşitirdim. Deyəm ayrı bir dəyəm? Deyən ki, hələ necəsən? Duet ifa eləyək, gəl verilişək filan, bir yerdə verilişək. Elə danış görək, elə nə deyək? Bir verilişək onsuz da çıxacaq. Hə, yaxşı, danışsın. Yanvarda duetimiz olacaq. Hə, yaxşı, yaxşı. Deyə özü yığır. Alo. Necəsən, ürəyim? Bax, şoka düşdülər. Ülvira xanım burada şoka düşdü. Elə bilirlər, biz düşmanıq. Çünki sən orada haycan deyirsən, elə bilirlər, düşmanıq. Mən də canlı verilişdə birbaşa yığdım ki, qulaq alsın. Bizim düşmançılığımız yoxdur. Ya Allah eləməsin, düşmən oluruq ki. Damla, xoş gördük. Necəsən? Çox sağ olun, xanım, sizə görüşürüz. Təşəkkürlər, hər şey qaydasındadır. Sizin proqramımıza dedim ki, mən heç kəsdən incili deyiləm, heç kəsdən küsməmişəm. Qaydan, bu da gəlib burada təsdiq edir, biz istəyirdik belə qalma-qal çıxsın alınmadı. Alındıra bilmədi. Valla, mən heç kəsdən düşmən deyiləm, mə də heç kəsdən mənim heç bir problemim yoxdur, ola da bilməz, yəni. Tüm bu show biznesim, ümumiyyətlə ola bilməz. Aydındır, çox təşəkkür edirik, Damla. Özündən müğayət ol. Çox sağ olun, təşəkkür edirəm. Qısqanallar çatlasın. Təşəkkür edirəm.